Şahmat üzrə kişilərdən ibarət millimiz üçüncü dəfə Avropa çempionu adına yiyələnib. Yunanistanın Krit adasında keçirilən yarışda həlledici turda Ukrayna millisi ilə qarşılaşan şahmatçılarımız görüşdən heç-heçə ilə ayrılıblar. Rusiya isə Almaniyaya qalib gəlib. Nəticədə ruslar da 14 xalla ilk pilləyə şərik çıxsalar da, əlavə göstəricilərdə millimiz daha üstün olduğu üçün 2009 və 2013-cü illərdə olduğu kimi yenə qitə çempionu adına sahib çıxıb. Şahmatçılardan ibarət milli komandamız ən azı 3 dəfə Avropa çempionu olan 3-cü komandadır. Yığmamıza qədər yalnız SSR və Rusiya şahmatçıları bu uğura sahib olublar. Şahmatçılarımızın belə bir uğura imza atmalarının əsas səbəbi dövlət səviyyəsində şahmata göstərilən diqqət və qayğıdır. Bu qayğının nəticəsidir ki, bax, biz belə bir etimad olduğuna görə bax, biz bir nəticəni göstərdik, məsələn. Əlbəttə, biz gələndə məqsəd qoymuşduq ki, medallardan birini tutaq. İkinci biz əmsala görə ikinci komandaydıq. Bizdən əvvəl yalnız Rusiyaydı və bizim məqsədimiz o idi ki, birinci üçlüyə düşək və aydın məsələ çempionluq uğrunda mübarizə yaparaq. Ondan əksik yer bizə olmamalı idi. 2009-2014-cü illər üçün ölkəmizdə şahmatın inkişafı ilə bağlı dövlət proqramı qəbul edilib. Dövlət proqramının icrası müddətində şahmat üzrə 40-a qədər yarış, o cümlədən Azərbaycan birincilikləri, bir sıra yerli və beynəlxalq turnirlər keçirilib. Bütün bunlar Azərbaycanda şahmatın inkişafına təkan verib. Avropa çempionatında qazanılan uğur da həyata keçirilən tədbirlərin məntiqi nəticəsidir. Əlbəttə ki, sevincdir, çünki bütün Azərbaycan Olimpiyadadan sonra, Bakıda keçirilən Olimpiyadadan sonra biz orada yaxşı çıxış eləmədi və indi biz yenə də göstərdik ki, Azərbaycan şahmat ölkəsidir və biz yenə də bütün Avropa, bütün dünya göstərdik ki, biz çox güclü şahmat ölkəsidir. Biz bu turnirdə məcburiyyətdən oynadıq Rusiya ilə, Ukrayna ilə, Macaristanla, Ermənistanla, İspaniya ilə, dünyanın ən güclü komandalarla oynamaqla, yəni biz bu sübut elədik ki, biz doğrudan da Avropanın ən ağıllı xalqıyıq. Yəni, mən çox şadam ki, biz üçüncü dəfə Avropa çempionu olduq. Bilirsiniz bu nə deməkdir? Yəni ki, bu inanılmaz bir şey deməkdir. Bu inanılmaz bir uğur deməkdir. Əldə edilən uğurlar zəka oyununun bundan sonra da diqqətdə saxlanılmasını zəruri edir. Təsadüfü deyil ki, hazırda Respublikanın 491 ümumi təhsil məktəbində 120 min şagird əhatə olunmaqla şahmat fənni tədris olunur. Şagirdlər üçün xeyli sayda elektron dərs vəsaitləri hazırlanıb. Bundan əlavə 70-dən çox idman məktəbində şahmat bölməsi fəaliyyət göstərir. Şahmat sərbəst düşünmə qabiliyyətinin, çevik qərar qəbul etmə, mürəkkəb şəraitdə taktika seçmək kimi vərdişlərin inkişafına təkan verir. Bu baxımdan idmançılarımızın Avropa çempionatında qələbəsini Azərbaycan zəkasının təntənəsi hesab etmək olar.